Hər şey aydındır və bir mənalıdır. Azərbaycan-Türkiyə qardaşlığı əbədidir, sarsılmazdır. Hər kəs bunu anlamalı, heç kim unutmamalıdır. Anadolu Agentliyinə istinadən xəbər veririk ki, bunu Türkiyənin Milli Müdafiə Naziri Hulusi Akar Ağdamda yerləşəcək, Qarabağda atəşkəsə nəzarət üçün Türkiyə-Rusiya birgə monitoring mərkəzində xidmət edəcək Türk hərçiləri ilə görüşü zamanı deyib. O, Atatürk'ün Azərbaycanın sevinci sevincimiz, kədəri kədərimizdir deyimini yada salıb və Heydər Əliyevin biz bir millət, iki dövlətik sözlərini xatırladıb. Bu, dostluğumuzun və qardaşlığımızın mənasını təşkil edir. Siz həqiqətən də Azərbaycanın azadlığı və müstəqilliyi, doğma torpaqlarının azadlığı üçün imanla dolu sinələrinizi sipər etdiniz. Əskər marşında deyildiyi kimi, Azərbaycan əskərləri geri dönməyəcək. Mübarizə davam etdi və hamı ölkə və bayrağı üçün canlarını qoydu və torpaqlarının təhlükəsizliyi üçün Azərbaycan Silahlı Qüvvələri tələbləri yerinə yetirdi və bu torpaqları həqiqi sahiblərinə qovuşdurdu, Hulusi Akar vurğulayıb. Nazir 44 günün Azərbaycan və Türk tarixinə qızıl hərflərlə yazıldığını bildirib. Ümid edirəm ki, bu 44 gündə qazanılan uğurlar 44 il və daha sonra da danışılacaq, deyə vurğulayıb Hulusi Akar.